Salam xanımlar, kanalıma hoş geldiniz. Mən Ənarə. Sizin üçün baxım, alışveriş, makyaj necə düzəldilir kimi videolar hazırlamağa çalışıram. İnşallah yararlı da oluram. Sizin üçün bugün bir video hazırlamaq istəyirəm. Bu artıq məktəb ili başladığına görə, yeni universitet ili başladığına görə birinci kurslar üçün bir kosmetişka hazırlayıram. Bu videonun adı olacaq birinci kurs kosmetişkası hər halda. Mən birinci kursa başlayanda nələr istifadə eləmişdim, yəni eyni məhsullar deyil. Yəni nələrdən istifadə etmişdim, yəni sizin yerinizə özümü qoyuram. Təbii ki, arada 10 il fərq var. Mən 2005-ci ildə universitetə girmişdim, tibb universitetini qurtarmışam mən. Mən sizdən fərqli olaraq ya da bilmirəm indi elədim. Aradan düzdür 10 il keçib, bəlkə də çox şey dəyişib, amma mən ilk dəfə universitetə makyaj eləmişdim. Yəni ondan öncə heç makyaj eləməmişdim. Universitetə hazırlıq dönəmində də heç kəs makyaj etmədiyi üçün sən onlardan seçilə bilməzsən. Ya da ki, makyaj etdiyin zaman onlardan daha yüngül görünə bilərsən. Ona görə biraz daha bizdə makyaj söhbəti biraz fərqli idi. Yəni ilk dəfə mən universitetə makyaj elədim. Ona görə məhsullarım çox sadə idi, az idi. Çünki çox olsa belə onu hara istifadə edəcəyimi, necə istifadə edəcəyimi bilmirdim. Hətta ilk gün gözümə karandaş vurmuşdum. Tanani vurmuşdum, vurmamışdım, onu da xatırlamıram. Ki, böyük mal vurmamışdım, çünki vurmağı bacarmırdım. Nə firması satılır, nə alınar. Çünki o vaxta qədər sizin maraq dairəniz kosmetika deyil. Maraq dairəniz kitablar, dərs, universitet, necə girəcəm, nə yiyəcəm. Yəni, kosmetika sizin üçün yeni bir dünya kimi olur. Ona görə sizə mən elə məhsullar seçmişəm ki, bu bizim kosmetişkamızdır. Mən sizə elə məhsullar seçmişəm ki, həm çox ucuz məhsullar seçmişəm ki, hər hansı bir parfümeriyadan, yəni ucuzdur deyə, məsələn bu pomadan ucuzdur deyə, bu karandaşı almayın deyə sizə ən ucuz, amma normal keyfiyyətdə məhsullar seçmişəm ki, yəni onları alın və əlinizin çatacağı məhsullardır, heç biri onlayn alınacaq məhsullar deyil. Əslində, bu kosmetişkanı hazırlamaq mənim üçün çox çətin oldu. Çünki əlimdəki 90% məhsul burada satılmayan məhsullardır. Düzdür, münasib gün demirəm çox bahalı məhsullardır, amma ən azından burada satılmayan məhsullardır. Ona görə mümkün qədər burada satılacaq, əlinizin çata biləcəyi, yəni mağazaya girib ala biləcəyiniz məhsulları seçdim. Və münasib qiymətli məhsulları seçdim. Neysə, videonu uzatmayaq, onsuz da uzun video olacaq, ona görə keçək məhsullara. Siz yeni-yeni kosmetika istifadə edəcəksiniz deyə mən sizə ağır tanallar göstərmirəm. Sadəcə BB və CC krem göstərəcəm. Yəni bu CC krem üzünüzdə çox qızarıqlıq varsa onu da istifadə edəcəksiniz. BB krem isə yəni mənim üçün çox sevdiyim BB kremdir bu. Mənim üçün mükəmməldir. Örtücülüyü də mənə lazımı qədər var. Üzdəki rəng fərqliklərini də örtür. Mən çox razıyam bunlardan. Sizə də bunlar məsləhət görürəm. Çünki üzünüzə yeni başladığınız halda ağır məhsulları istifadə etməyinizi istəmərəm. Həm də 18-17 yaşınızda üzünüzdə o qədər defekt ola bilməz. Yəni, elə düşünmürəm. Hə, yaşınızla bağlı olan bəzi səpkilər ola bilər. Onları da bu tərs korrektorlarla, bu Burjuanın korrektorudur məndə. Adı 5 Clear. Belə bu rəng, bu şəkildə stik formasında bir, yəni karandaş formasında bir qapadıcıdır. Yəni adlarını elə bir şəkildə deyirəm ki, siz bunları çox rahat başa düşə biləsiniz. Bu qapadıcı ilə hər hansı səpkiləriniz varsa, tanali vurmadan öncə o səpkilərinizin üstünə vurursunuz, əlinizlə yavaş-yavaş dağıdırsınız, amma silmirsiniz, dağıdırsınız. Biraz qurur, 1-2-3 dəqiqə gözləyirsiniz, ondan sonra tanalinizi tətbiq edirsiniz. Yəni, çox ağır tanallara ehtiyac yoxdur, yəni bunları örtmək üçün. Sadəcə korrektorlarda istifadə edə bilərsiniz. Üz üçün, yəni BB krem ya CC krem vurdunuz, korrektorınızı tətbiq elədiniz. Ondan sonra istifadə edəcəyiniz pudralar haqqında danışa bilərəm. Mənim əl çatacaq pudralar, əlimdəki bütün pudralar, yəni oradan-buradan aldığım pudralardır, yəni Bakıda satılmayan. Amma Bakıdan ala biləcəyiniz mənim də ilk istifadə etdiyim pudra bu Pupanın pudrasıdır. Yəni mənim ilk istifadə etdiyim, heç bir şey istifadə etmədiyimdə də bu pudraları istifadə edirdim. Mən Pupanın pudralarını çox sevirəm, çox gözəl örtücülüyü var. Heç bir tanal istifadə etməsəniz də sadəcə bu pudra ilə üzünüzü örtə bilərsiniz. Mən çox razıyam bu pudradan, bunu sizə də məsləhət görə bilərəm. Bu da haradasa 15-16 manat ətrafındadır. Bundan əlavə bu Burjuanın indi stik formasında varmı bilmirəm, amma sizə məsləhət olsun deyə bunu göstərdim. Hər hansı bir stik formasında olan korrektor ala bilərsiniz. Bunlar da bu 10 manat civarındadır. L'Oreal'ın Nude CC kremi. Bu isə 5-6 manat civarındadır. Garnier'in BB kremi.
Yəni çox baha olmayacaq məhsullar seçməyə çalışdım sizin üçün. Və tonlarımızı vurduq, karakterimizi vurduq, pudramızı vurduq. Birazcık yanaqlara rəng qatmaq üçün mən pastelin bu rumyan adını sizə göstərərdim. Çünki burada 3 fərqli ton var və 3 fərqli şəkildə bunu istifadə edə bilərsiniz. Və buna ten şəklində də istifadə edə bilərsiniz. Yəni çox amaçlı, əsasən məhsullarınızı elə alın ki, çox-çox işin, yəni çünki yeni-yeni aldığınız üçün gedib bir sürü məhsul almırsınız. İşte bir iki məhsul, yəni bir neçə işinizə yarayacaq məhsullar almanızı məsləhət görərdim sizə. Bu harasa 5-6 manat ətrafında bir rumyanadır. Qalıcılığı da yaxşıdır, pigmentasiyası da yaxşıdır. Amma siz yenə də mağazalardan istədiyiniz rumyanaları ala bilərsiniz. Amma mən deyirəm, əlimdəki məhsulların çoxu belə əl çatan deyil, amma əl çatan olanlardan bu pastel var idi. Yəni mağazalarda satıla bilən məhsul olaraq. Amma Burjuanın da rumyanaları pis deyil və digər məhsullar, digər markaların da məhsullarına baxa bilərsiniz. Təbii ki, büdcənizə uyğun. Mən sizə ən uyğun məhsulları seçməyə çalışdım. Və keçək göz qrupuna. Göz qrupunda işlədəcəyiniz karandaşlar, yəni əlinizin çata biləcəyi karandaşlar seçirəm. Fleur Mar'dan ala biləcəyiniz karandaşlar var. Bunun qarası da var, digər rəngləri də var və yaxşı karandaşlar da heç də pis deyil. Rəngini də verir. Mən biraz vəhşi kimi çəkdim amma. Sonra Golden Rose-un karandaşları. Golden Rose artıq hər yerdə satılır. Ala bilərsiniz. O da rəngini çox gözəl verir. Və Emily'nin karandaşları. Bunu da Zoluşqalarda satılır. Ala bilərsiniz. Bu da benim. Yəni bunlar 1 manatı, 2 manatı keçməyən karandaşlardır. Çox da gözəldir. Digər rənglərini də istifadə edə bilərsiniz. Qaraları da var. Yəni hər rəngini istifadə edə bilərsiniz və məsləhət görə biləcəyim karandaşlardır. Tuş olaraq sizə mən özümün çox sevdiyim və ən bahalı tuşlara bərabər göstərdiyim Maybelline-in tuşlarını mən çox sevirəm. Hələ Raketi, Vapşı çox sevirəm. Düzdür, biraz çətin silinir gözdən, amma çox sevdiyim tuşdur. Yəni sizə də məsləhət görürəm. Qiyməti 7-8 manat civarında olacaq. Sabinalarda satılır. Keçək linerlərə. Əgər liner vura bilirsinizsə ki, mən o vaxtlar liner vura bilmirdim, yəni bacarmırdım. Əgər siz professionalsınız, yəni liner vura bilirsinizsə, liner, yəni 2 dənə liner də göstərmək istəyirəm. Əlimdə burada satılan linerlərdən yoxdur, amma Inglot'un linerini istifadə etmişəm. Quruyub atmışam, onda Duraline ilə tanış deyildim. Onun linerini məsləhət görə bilərəm sizə. Əgər fırça ilə çəkməyi bilirsinizsə, o gel linerdir. Və ya Color Tattoo'nun, bunlar 4-5 manatdır, Color Tattoo'nun qara rənginə alıb yenə kislə çəkə bilərsiniz. Əgər deyirəm gel liner sürtə bilirsiniz, çəkə bilirsiniz də. Amma fırçalı və ucuz, hər yerdən tapa biləcəyiniz. Bunu sırf bu videolarda göstərmək üçün saxlamışam, içi quruyubdur. Bu Fleur'un lineridir, bu fırçalıdır. Yəni bunu çəkmək o qədər də çətin deyil. Hər kəs bacarar. Yəni ilk zamanlar çəkmək üçün gedib bahalı firmanı alıb zay eləməyin. Bunlarla başlayıb çəkməyi öyrənin. Tam öyrənəndən sonra istənilən bahalı məhsulu ala bilərsiniz. Gözdə digər bir sizə bir məsləhətim. Dediyim kimi gözdə elə paletkalar alın ki, rənglərini hər cür istifadə edə bilərsiniz. Mən sizə Fleur Mar'ın 07 nömrəli paletkasını məsləhət görərəm. Bu paletkanı həm bu rəngi konturlamaq üçün istifadə edə bilərsiniz. Bu rəngi qaş doldurmaq üçün istifadə edə bilərsiniz. Bu rəngləri göz makyajında, hətta bu rəngi göz altında karakteri sabitləmək üçün də istifadə edə bilərsiniz. Yəni bu teni alıb, bu paletkanı alıb, hansı ki 10 manatdır bu. Bu paletkanı alıb bir çox şəkildə istifadə edə bilərsiniz. Ona görə yəni ilk aldığınız məhsullarda çalışın bir çox şəkildə istifadə edə biləcəyiniz məhsulları alın. Və çalışın ilk günlərdə o qədər çox makyajla, çünki əgər edə bilmirsinizsə makyaj, hər şeydən istifadə etməyə çalışmayın. Çünki kənardan çox diqqət çəkən görünə bilərsiniz ya da gülünc görünə bilərsiniz. Yəni bunu sizin üçün deyirəm. Çünki siz hələ o universitetdə 4 il ən az oxuyacaqsınız. 4 il boyunca yəni ilk gündəki görüntünüz sizə hər gün başınıza tıqıldadıla bilər. Ona görə çalışın ilk günlərdə nə qədər sadə olsanız o qədər gözəldir. Hətta mən fikir verirdim ki, bizim vaxtımızda 1-ci, 2-ci kursda o qədər biz bəzənib düzənirdik, o qədər belə özünü universitet tələbə kimi görürsən də, bəzənmək maksimum başqalarına özənirsən. Amma 5-ci, 6-cı kursda artıq o qədər belə baxımsız görsənirdik ki, nə bəzənməyə vaxtın olurdu, nə geyinməyə halın olurdu, nə imkan tapırdım buna ki, qaça-qaçdan.
Ona görə çalışın sadədən mürəkkəbə doğru gedin. Çox bəzənib sonradan bezməyin bu işlərdən. Və ən son sizə pomadalar haqqında danışmaq istəyirəm. Mən sizə kontur, rumyan, digər məhsulları göstərmədim. Aydınlatıcı kontur. Böyük ehtimal siz ilk kursda, yəni bunları istifadə ya da ilk günlərdə bunu istifadə edə bilməzsiniz. Bəlkə də ikinci semestr üçün, bəlkə də 19-20 yaş üçün ayrıca bu videonu çəkərəm. Amma mən inanmıram ilk günlərdə siz o aydınlatıcını düzgün vura bilərsiniz. Yoxsa disko topuna çevriləcəksiniz, par-par parıldayacaqsınız. Ya da ki, konturu düzgün yaymasanız, düzgün etməsəniz, kəskin xəttlər şəklində üzünüzdə köpük görsünə bilər. Ona görə bu məhsullar şərt deyil almağınız. Amma bacarırsınızsa, təbii ki, ala bilərsiniz. Və ən son pomadalar haqqında demək istəyirəm. İlk olaraq dodaq məhsullarından bu karandaşları, Flormarın karandaşlarını göstərmək istəyirəm. Bunlar 2 manat, 3 manat ərəfəsində məhsullardır. Və çox rəngi var, çox da bərəkətlidir, çox da yaxşı dodaqda həm karandaş kimi, həm pomada kimi görsənir. Çox məsləhət görə bilərəm sizə. Və pomadalarda sizə 3 pomada seçmişəm. Çox uyğun qiymətli pomadalardır. Yəni deyirəm, başqa parfümeriyalarda ucuz deyə görüb o 2-3 manata çox adını sanılı bilmədiyiniz məhsulları mümkün qədər almamağa çalışın. Yəni, heç gigiyenik və ya sağlamlıqla əlaqəli deyil bunlar. Sizə yenə ucuz pomadalardan Golden Rose'un mat pomadalarını göstərirəm. Bunun ən universal sevdiyim rəngi bu 14 nömrəli rəngidir. Hər dəriyədə uya biləcək rənglərdir. Mat pomada olaraq bunu ala bilərsiniz. Bu 3-4-5 manat, yəni 3-dən 5-ə qədər, yəni əslində 2 manat 50 qəpiyə 3 manata da tapa bilərsiniz. 3-dən 5-ə qədər qiymətlərə satılır. Sonra Bourjois'un bu Velvet seriyasına aid olan bu 7 nömrəli, bu da dodağımda olan hal-hazırda rəngdir. Çox nude, çox gözəl görsənir, təbii görsənir dodaqda. Bunlar da 6-7, bəlkə də 8 manat civarında bir qiymətədir. Çox belə bəyəndiyim məhsullardandır. Bunlar da idealdan tapa bilərsiniz, deyəsin Sabinalarda da var. Sonra Maybelline-in pomadaları çox ucuz olur, 5 manat, 6 manat civarında olur. İndi yay bitmədən belə bir rəng istədim sizə göstərəm. Yəni yay bitmədən bu rənglərdən istifadə edə bilərsiniz. Çox rəng vermir, yəni zəif makyaj edirsinizsə, təbii görsənmək istəyirsinizsə, belə rənglərdən istifadə edə bilərsiniz. Xanımlar, sizə bir-iki məsləhətim daha olacaqdır. Mümkün qədər makyaj istifadə etdiyiniz üzrə ilk dəfələrdə istifadə edirsiniz, yəni ilk istifadə etdiyiniz şeylərdir, amma mümkün qədər əlinizdən istifadə etməməyə çalışın. Tonalini əllə vurmamağa çalışın, çünki əlinizlə üzünüz arasında təmas yarandıqca əliniz isinməyə başlayır, üzünüz isinməyə başlayır, qan dövranı artır. Elədiyiniz məhsul həm əl tərəfindən yeyilir, həm üst tərəfindən yeyilir. Məhsulunuz elə bir vurduqca yoxa çıxmağa başlayır. Ona görə mümkün qədər kistlər istifadə etməyə çalışın. Mən sizə bir balaca da kist hazırlamışam. Düzdür, bu kistlər yenə buradan almayacağınız, ala bilməyəcəyiniz kistlərdir, amma formasına görə axtaracağınız kistlər bunlar olsun. Tonalini vurursunuzsa mütləq tox kist almalısınız. Yəni içi sıx, bu nə qədər yusanda bir iki ləkəsi qalır. İçi sıx, yəni üzə pat pat pat, yəni bu şeyi yedirə biləcək bir kist olmalıdır və ya belə, bu da tox kistdir. Yəni, əyilib, üyülüb, yəni tonalini oraya buraya itələyəcək kistlər deyil. Bunlar tam üzə tonalini yedirəcək kistlərdir. Yəni, bu tərz kistlər axtaracaqsınız. Və kistlər ən əl çatanı indi Golden Rose-da satılan kistlərdir. Yəni, o yenə normal sayılır. Yəni, oradan ala bilərsiniz, kistlərə baxa bilərsiniz. Rumyana üçün, rumyananı da təbii ki, əlinizdə vurmayacaqsınız. Rumyanaların içində olan şotkalar heç bir işə yaramır. Belə kistlər, yəni yumuşaq, çox-çox yumuşaq, yəni bu tox olmamalıdır, bu yumuşaq olmalıdır. Bu kənarı balacadan böyüyə gidən belə küt ucudu da ola bilər, belə geniş də ola bilər. Yəni bu rumyananı yeritmək üçün bu tərs kist axtaracaqsınız. Və göz üçün bir neçə kist sizə göstərmək istəyirəm. Liner üçün belə incə ucudu kistlərdən istifadə edəcəksiniz. Bunu məsləhət görmürəm, bu heç sevmədiyim bir kistdir. Amma belə incə uclu kist axtaracaqsınız və yaxud da belə İncə uçlu kist axtaracaqsınız. Makyajı, yəni teni gözünüzə qoymaq üçün, öncə yerləşdirmək üçün bu tərs kist axtaracaqsınız. Bu eklipsindir. Yəni bu şəkildə teni gözünüzə qoyacaqsınız. Və o teni digər rənglərlə dağıtmaq üçün də bu tərs kistlər axtaracaqsınız. Yəni uzun ucları olan və çox yumuşaq olmayan və sənin tenini kənara sağa sola itələyə biləcək bir kist.
Yəni bunlar bu kistləri alın demirəm. Yəni axtaracağınız gözünüzün görəcəyi kistlər bu tərz olmalıdır. Və kistlərin tüklərinə mütləq fikir verin. Sintetik sap kimi olan yəni tükləri sizə yəni nəzərə alın ki, bu tüklər sizin üçün yəni hər hansı bir vasitəni ya dağıtmalıdır ya yedirməlidir. Yəni o kistlər daha da kənarlara itələməsin məhsullarınızı. Ona görə mütləq diqqətli olun. Pulunuzu heyfə verməyin. Çünki bilirəm mən birinci kursda aldığım məhsulların %99-u zibilə getdi. Çünki heç bir işə yaramayan, çünki heç bir məlumatım yox idi və aldığım məhsulların çoxu lazımsız məhsullar oldu. Sonra istifadə etməyəcəyim məhsullar oldu. Ona görə siz daha diqqətli almağa çalışın. Pulunuzu heyfə verməyin. Daha məqsəd yönlü bir alış-veriş etməyə çalışın. Bunu sizə deməyə çalışırdım. İnşallah videom sizə bir yararlı video olmuş olar. Yəni elə olsa çox sevinərəm. Əgər hansısa məsləhətə uyub hansısa məhsul aldınızsa ya da başqa məhsullar axtarırsınızsa, fikir bilmək istəyirsinizsə mütləq altda kommentə qoyun. Bilmədiyim məhsulları da mən sizin üçün araşdırıb yazaram mütləq. Belə videomu bəyəndinizsə bəyən düyməsini sıxmağı unutmayın. Fikirləriniz varsa altda komment yazmağı unutmayın. Instagram səhifəmi, 3 bacı səhifəsini izləməyi unutmayın. Və digər videolarımdan da xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olmağı unutmayın. Hələlik, görüşərik.